bu qədər haqsızlıq olar. Mən burdan cənab prezidentə səslənirəm. Cənab prezident, hər yanda görmüşük, hər dünyada prezidentin şəkili qoyurlar. Amma bizim Hüseyniyyədə də bizə tapşırılan tapşırıqla da ki, Rəcəb Babaşovun şəkillərini rampanıza salın, foto şəklini qoyun kabinetlərinizə. Qazax rayon sakini icra başçısından şikayətlənir. O, qanunca bir dəfə açıqlama verir və dediyinə görə, bu şikayətdən sonra onu icra başçısı qəsdən şərlətdirib və tutmaq istəyib. Lakin bu cəhdi alınmadıqda onu 200 manat cərimə ediblər. Rayonumuzda olan özbaşınalıqlardan sizə məlumat vermək istəyirəm. Bir dəfə mən Kanal 13-də danışdıqdan sonra Qazax rayon icra başçısı Rəcəb Babaşov tərəfindən Həsrət Həsən oğlu Abdullayevin adlı bir şəxsi, tanımadığım bir şəxsi, bu da mənim əlimdədir kağızlar, Səmədxan parkının içindən çıxanda sizə qısa danışacağım. O üçüncü mən ona söhüş söydümüşəm, haradasa bir piyana, sərxoş bir yüzü ilə narkotik qəbul edən bir şəxsdir. Sonra bizim araşdırılmamağımızda gördük ki, bu adam ilə bir şeydir. Mən ona güya söymüşəm, məni belə demək, qorxutmaq üçün tənbih eləməkdən ötəri elə bir variant əlatdı və 200 manat məhkəmə yolundan mənə cərimə kəstirdi. Qazağın icra başçısı Rəcəb Babaşov. Bax, bu da mənim əlimdədir. Maraqlananlar olsa, mən bu sənədləri təqdim edə bilərəm. Mən burdan nazirlərimizə üz tuturam ki, araşdırma aparsınlar ki, bu Həsrət neçə dənə adamların üzünə durur. Bunun harada araşdırma aparsınlar ki, nə qədər yerlərdə bunun məhkəmələrdə biz araşdırmışıq ki, cəmatı qorxutmaq üçün şərlətməklə bu işlərlə məşğul olur. İşim onda yox. Mən bir Azərbaycan sakini kimi, vətəndaşı kimi Qazaxda bugün olan özbaşınalıqlar mənim və yeri cəmatın, xalqın çox narazılığındadır. Çünki bu günlərdə meşə zolağı, deyilən bir zolaq satıldı, ərik bağları. Halbuki mərhum prezident Heydər Əliyev demişdi ki, bir ağac kəsiləndə mənim qolum kəsilir. Amma bu, qədimdən qalan bir meşə zolağını söhdü, kəstirdi, satdırdı. Ağacı ağac kimi, torpağı torpaq kimi. İşim onda yox. Qurtuluş günü oldu. Heydər Əliyevin öndərin 93-cü ildə qurduğu qurtuluş günü. Heydər Əliyev prospektində qısa-qısa asfaltları doğradıq, güvəkin təzası calaq salındı. Bu bir. Sonra kabelləşmə gedir rayonda, telefon və şıx. Deməli, orada da dayaq stolpasını mənim üçün eləmədilər. Dedilər, Rəcəb Babaşov icazə vermir. Xanımım Kanal 13-də danışdıqdan sonra Kamarxoz deyilən bir idarədə orada işləyirdi. Arif müəllim çağırdı ki, valla, mənlik bir şey yoxdur, Rəcəb Babaşov deyir ki, nəzəsini yazsın, çıxsın. Halbuki o idarədə də, başqa idarələrdə də, araşdırmalarımızda yoxlanılsın. Neçə dənə label kartlar öz adamlarına işləniyə-işləniyə verilir Rəcəb Babaşov ki, həm də hətta neçə kartda öz ciblərinə adlinin axılı qoyulur, yəni maaş çıxardılır. Bu iki, bu qədər haqsızlıq olar. Mən burdan cənab prezidentə səslənirəm. Cənab prezident, hər yanda görmüşük, hər dünyada prezidentin şəkili qoyurlar. Amma bizim Hüseyniyyədə də bizə tapşırılan tapşırıqla da ki, Rəcəb Babaşovun şəkillərini rampanıza salın, foto şəkilini qoyun kabinetlərinizə. Bax, baxa bilərsiniz. Bu, burada demək olar ki, devlətin içində devlət qurdurur. Bu bir. İkincisi, biz müraciət eləmişik ki, bu Əhməd Seydov küçəsi qaçqınlar olan bir yerdir. Bura yarış yağında lotko ilə gedilir. 4-5 küçə Əhməd Seydov gedir. Demişik ki, mərhum akademikimizin, Mircəlal Paşayevin adı verilsin bu küçüyə falan. Deyirlər ki, yox, elə, çünki həmin
sponsorda gələnlər, deməli, heç xəstələri tapa bilmirlər. Çünki 4-5 yer hamısı Əhməd Seyidov gedir. Bax, bu belə zülümlər. Bax, bu zülümlə yaşayırıq. Mənim buradan Mehriban xanıma müraciət edirəm. Seyidə xanımdır. Cənab prezidentə. Çünki dəfələrlə düyündə 4 dənə məktub yenə yazıb nazirliklərə göndərmişəm, cənab prezidentə göndərmişəm, Mehriban xanıma göndərmişəm, kim baş nazirə, bir də Milli Məclisin spikeri Oktay Əsədov cənablarına. Amma məktublarımız buradan qoymur çıxmağa. Bir dəfə məcbur olub başqa rayondan, Şəmkir rayonundan yola salmışıq. İnşallah nəticəsini yəqin görərik bu dəfə. Bax, mən belə zülümlərdə qalmışıq. Hüseyniyəmizə, ocağımıza namaz qılmağa gələnləri qoymurlar. Seyyid Peyğəmbər Evladiyan azan verməyə qoymurlar. Günbəzimizi qoymur. Rəcəb Babaşov bura gələndən həm rayonu xaraba qoyur, həm bizi. Üstəlik, onunla da Qazax rayonunda bir dənə kim, qazi oturuşduğu Axund, İlham Süleymanov Aloğlu. Bu şəxs kimdir? Bunun mavini zarif kimdir? Mərhum prezident Heydər Əliyevə güllə atanlardan biri olur. Onun qohum əqrəbəsi. Araşdırma aparır. Onun mavini deyir ki, şəhidlərimiz şəhid sayılmır. Qarabağ şəhidləri. Sonra bizim cənab şeyximiz həzrətlərinə hətta Paşazadə əvəzinə başqa-başqa təxəllüslər burada deyilmir adam. Bunu belə günə, bunlar hamısı bir, belə demək olar ki, mafiyozdurlar. Belə bütün rayonu çapıb talayanlardır. Bu, İlham Süleymanovdakı bütün məqsidləri bağlatdırıb, daş salahlıda bir dənə cümə məqsid işləyir. O da özünün təriqəti olan Vəhabi təriqətini yaymaqdan ötəri. Mən buradan rəhbərlərə müraciət edirəm, xalqa müraciət edirəm, bizim dərdimizə əlac eləsinlər. Vaxtınızı aldığımız üçün də təşəkkür edirəm və sizdən də xahiş edirəm ki, əgər bu materiallardan maraqlanan olsa 051-820-82-72 mənim WhatsApp-dan mobil telefonumdur. Həm də inşallah bu fürsətdən istifadə edib deyirəm ki, bizim Mir Cəfər Hüseynzadə və Facebook səhifəmizdə var. Orada da Hüseyniyəmizin müəyyən təmirə ehtiyacları var. İnşallah xalqımız da bacaran köməkliyini bizdən əsirgəməsin imkanlı şəxslərdən. Sizin diqqətinizə görə çox sağ olun. Çox təşəkkürümü bildirirəm. Çox sağ olun.